Gündemin ilk nömrəsi Planet Barnes Baku KVN Teatrının imza attığı bir ilkdi. Çünkü birinci dəfədir ki, poema janrına müraciət elədik. Poemamızın mövzusu isə Azərbaycan və Avropa münasibətləridir. Təəssüflər olsun ki, son zamanlar bəzi insanlar Avropa dəyərlərini ideallaşdırır. Amma atalarımızın dediyi gözəl bir kəlmələri deyəsən unudublar. Həmin adamların o dəyərli, mənalı atalar sözünü yadına salıram. Hər gözəlin bir eybi var. Odur ki, gəlin heç nə ideallaşdırmayaq. Çünki həqiqət hər bir şeydən üstündür. Avropa nə qədər gözəl olsa da, eybləri çoxdur. Baxacağınız bu səhnədə biz Azərbaycan və Avropa münasibətlərinə öz mövqeyimizi bildirəcəyik. Diqqətli olun, Azərbaycan və Avropa dəyərlərinin müqayisəsi. Beləliklə, Planet Barnes Baku KVN Teatrının səhnəsində ilk dəfə olaraq Azərbaycan və Avropa poemasından bir parça. Günlərin bir günündə uşaq məktəbdən gəldi. Atası ilə görüşüb ona bir sual verdi. Bugün dostlarımızla danışdıq oradan, buradan. Söz düşdü Avropadan. Güya biz gerideyik, 150 il onlardan. Ata eynəyi taxtı. Şirin oğluna baxdı. Boş şeylərdir, ay bala. Fikir vermə onlara. Elmi, mədəniyyəti şərq verib Avropaya. Oğul şübhə elədi. Yenə də sual verdi. Avropa ilə dostlaşsaq, bəs onda nə olacaq? Hər şey bomba olacaq. Vizalar ləğv olacaq, sərhədlər açılacaq. Milli adətlərimiz kökdən unudulacaq. Narkotik açıq-saçıq hər yerdə satılacaq. Uşaqlar və böyüklər hamı silahlanacaq. 16 yaşın oldu, atan səni qovacaq. Uşağı tənbəh edən gedib 5 il yatacaq. Uşaq üzünü büzdü, atanı yaman süzdü. Necə olur ki onda? Demokratiya orada, söz azadlığı orada. Kef eləyir cəmat. Aha, keçirdirlər geyparat. Ata, geyparat nədir? Bu gəliz məsələdir. Ana köməyə çatdı. Tez söhbəti fırlatdı. Geyparat? Geyparat! Geyparat, mənim balam. İndi başa salaram. Bizdə böyük kişilər qadınları sevirlər. Avropada erkəklər bir-biri ilə gəzirlər. Sonra da evlənirlər. Nə dedin sən ay bala? İnfarkt keçirtdi baba. Necə yəni kişilər kişi ilə evlənirlər? Bəs uşağı kim əkir? Kim uşağa süd verir? Bəs şamı kim saxlayır? Gəncə kimi yoxlayır? Avropaya olsun ar! Babanı vurdu, ikinci udar. Baba elden gedir. Sakit, Avropadan əmi zəng gedir. Salam, əziz həmvətənlərim. Necəsiz, ay yazıqlarım mənim. Avropaya gələnlər çoxalıbdır hünərim. Həmişə olduğu kimi hamını mən söyəcəm. Onu təhqir edəcəm, bunu şantaj edəcəm. Ölkəni pisləyəcəm. Yenə xoruzlanırsan, de, necə dolanırsan? Avropalı daydaylar dalımda dayanıblar. Mən də böhtən atıram, vətənimi satıram, çoxlu qrantlar alıram. Bax, belə dolanıram.
vətənini satırsan... Baba durdu yuxudan. Abala yat da saxla, bunun kimi əmilər gey parada gedirlər. Baba əmini söydü, dərhal komaya düşdü. Söhbət burada qutardı. Uşaq yaman utandı. Əziz, sevimli bala, bunu çatdır dostlara. Biz sevirik hamını, şərqi və Avropanı. Amma Avro daydaylar qaydasız oynayırlar. İkilidir standartlar. Deyirlər qurban üçün heç vaxt kəsməyin qoyun. Amma öküz öldürmək olubdu milli oyun. Sanksiyasız mitingi dağıtmayın deyirlər. Döydü sarı jileti Avropalı polislər. Sizdə söz azadlığı yoxdur, bizə deyirlər. Qondarma soyqırımı qəbul etməyənləri dərhal ağzını yumub türməyə göndərirlər. Bizdə kimsə türməyə düşdü, başına yığıldılar. Dilqəm ilə Şahbazı yaman tez unutdular. İnanmıram qutarar bu ikili standartlar. Gəl heç vaxt unutmayaq, birləşək, yumruq olaq. Arvatlı və kişili irsimizi qoruyaq. Yoxsa geylər bayram edəcək, qeyrət əldən gedəcək.